Dövlət Bayrağı Kompleksi meydanında isə Bayraq gününə həsr olunan rəsm müsabiqəsinin qaliblərinin mükafatlandırma mərasimi keçirildi. 9 noyabr Dövlət Bayrağı gününə həsr olunan çıxışlar oldu. Dövlət Bayrağı Meydanı Kompleks İdarəsinin rəisi Rəşad Məmmədov Dövlət Bayrağı Meydanı haqqında məlumat verdi. Bildirdi ki, Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-da Azərbaycan Dövləti Bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Əlavə etdi ki, 2009-cu ildən etibarən hər il noyabrın 9-u Respublikamızda Dövlət Bayrağı günü kimi qeyd olunur. Bu münasibətlə bir sıra tədbirlər keçirilir. Bayrağımız qürur mənbəyimizdir adlı rəsm müsabiqəsi də belə tədbirlərdən biridir. Keçən il əgər 90-100 yəni rəsm əsəri var idisə, bu günləri 460 dənə rəsm əsəri bizə gəlib. Onların içindən 12 nəfəri, 12 ən yaxşı rəsm əsəri biz seçmişik, mükafatlandırmışıq və gələn il üçün 12 əsrdən bir kalendar çap eləyib hamısına təqdim edəcəyik. Əsasən 5-11-ci sinif şagirdləri arasında keçirilən bu müsabiqədə 12 qalib elan edilib. Həmin qaliblərin mükafatlandırma mərasimi keçirildi. Tədbir iştirakçıları Dövlət Bayrağı Muzeyi ilə də tanış oldular. Muzey haqqında onlara ətraflı məlumat verildi.